Hər birinizi salamlayıram, hörmətli izləyicilər. Bu video izahımızda hərəkət oxşarlığı aid, deməli mən sizə mövzuyu izah verəcəyəm, bu haqqda danışacağıq. Deməli biz ümumi düz xətt üzərində nöqtənin koordinatlarını vermək üçün biz ədoxundan istifadə edir, edirik. Müstəvdə nöqtənin koordinatını vermək üçün isə biz deməli belə deyim, Dekart koordinat sistemindən istifadə edəcəyik. Dekart koordinat sistemi biz bilirik ki, belə deyək də, 2 düz xətt hər hansı bir ki düşəcəkdir və bunlar bir-birinə perpendikulyardılar. X və y şəklində adlandırırıq və bu koordinat sistemi e, apsis oxu ox x baş koordinat nöqtəsinin başlanğıcı 0 0. Ox apsis oxu, ox gəlsə, ornat oxu adlandırılır. Oxlar e, koordinat müstəfəsinin 4 hissəyə adlandırılır və bu hissələr artıq biz hissə kimi yox, rüb kimi adlandıracağıq, adlandırırıq. Adlandıra 1-ci rüb, 2-ci rüb, 3-cü rüb, 4-cü rüb. Bu şəkildə və rüblər səhədə əqrəbinin əks istiqamətində, görürsünüz, əks istiqamətində nömrələnir. Və hər hansı bir e, belə deyək, düzbucaqlı koordinat sistemində hər bir nöqtə iki koordinatla müəyyən edilir. Birinci koordinata absis, yəni x, hər hansı A nöqtəsi tutaq ki, x, ikinci koordinat isə ordinat, e, yəni y və yaxud y-dir. Birinci rübdə biz bilirik ki, x-in işarəsi müsbət, y-nin işarəsi müsbətdir. Hər ikisi müsbətdir, çünki baxın birinci rübdə Məsə hər hansı bir nöqtə. 2-ci rübdə x-i mənfi, y-i müsbət, 3-cü rübdə x-i də mənfi, y-i də mənfi, hər ikisi mənfidir. 4-cü rübdə isə, deməli, e, x-i müsbət, y-i mənfi qiymətlər alır. İndi isə simmetriya haqqında danışaq. Simmetriya nədir? Birinci ox simmetriyası haqqında haqqında danışaq. AB parçasının orta nöqtəsindən keçib ona perpendikulyar olan A hər hansı A düz xətti çəkək. Bu bizim olsun hər hansı bir AB parçamız. Baxın, AB parçası, düzdür? AB parçasının hər hansı orta nöqtəsini tapaq və O ilə işarə edək. O orta nöqtəsindən gəlib keçsin hər hansı bir A düz xətti. Baxın, bu zaman deyəcəyik ki, A və B nöqtələri A düz xəttinə nəzərən simmetrikdir. Yəni A düz xətti AB parçasını nə eləyir? Yarıya bölür. Bu şəkildə ə və artıq deyəcək ki, A düz xətti AB parçasının simmetriya oxudur. İndi bəzi fiqurların simmetriya oxlarına baxaq. Əgər hər hansı bir fiqurun simmetriya oxu varsa, onda biz deyəcəyik ki, bu fiqur ox simmetriyası adlanır. Bərabər yanlı üçbucağın bir simmetriya oxu var. Əgər iki yan tərəfi bərabərsə, bir baxın bu şəkildə simmetriya oxu vardır. Bərabər tərəfli olarsa isə, yəni bu üç tərəf də bir-birinə bərabər olarsa, Bu şəkildə 3 dənə simmetriya oxu vardır. Çevrənin, çevrənin mərkəzidir bu, sonsuz sayda simmetriya oxları vardır. Kvadrat, kvadratın 4 tərəfi bərabər olduğuna görə, 4 tərəfi də bərabər olduğuna görə 1, 2, baxın, 3, 4. 4 simmetriya oxu vardır. Romp, hər hansı bir rom çəkək. Rom, rombun, baxın, 2 simmetriya oxu vardır. Düzbucaqlı Bu olsun bizim düzbucaqlımız. Simmetriya oxlarına baxaq. Düzbucaqlıqdan 2 simmetriya oxu vardır. Daha sonra düzgün çoxbucaqların simmetriya oxlarının sayı onun tərəflərinin sayına bərabərdir. Məsələn, düzgün üçbucaq, yəni bərabər tərəfli üçbucağın 3 üç tərəfi olduğuna görə onun 3 tənə simmetriya oxu vardır. Kvadrat, yəni hər tərəfi bir-birinə bərabərdir axı. 4 tərəfi olduğuna görə simmetriya oxlarının sayı 4 olacaqdır. İndi mərkəz simmetriyə haqqında danışaq. Mərkəz simmetri bu ox simmetriyası idi. İndi mərkəz simmetriyası O nöqtəsi AB parçasının hər hansı bir orta nöqtəsi olarsa, bax şu bax bu AB parçası olsun, orta nöqtəsi də olsun O. Belə. Onda A və B nöqtələri O nöqtəsinə nəzərən simmetrik nöqtələr, O nöqtəsi isə simmetriya mərkəzi adlanır. Və yaxud da deyəcək ki, hər hansı fiqurun simmetriya mərkəzi varsa, onda bu fiqur mərkəzi simmetriya xüsusiyyətinə malikdir. Parallelogramın diagonalların kəsişmə nöqtəsi, parallelogramın diagonallarını çəksək, kəsişmə nöqtəsi onun simmetriya mərkəzidir. Eee, paraleqramın növlərinə baxaq. Romp var, düzbucaqlı var, kvadrat var. Onların da diaqonalarının e, kəsişmə nöqtəsi onların simmetriya mərkəzi olacaqdır. Yəni bu sırf təkcə paraleqrama aid deyil də. Yəni paraleqramın növlərinin diaqonalarının kəsişmə nöqtəsi onların onların e, simmetriya mərkəzi olmalıdır. Çevrənin mərkəzi elə onun özünün simmetriya mərkəzi olacaqdır. İndi verilmiş nöqtəyə ə, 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 nəzərən Simmetrik nöqtənin tapılması. Tutaq ki, müstəvi üzərində hər hansı A(x, y) nöqtəsi verilmişdir. Onda, əgər O x oxuna görə deyirsə, O x oxuna nəzərən simmetrik olan nöqtə deyirsə, A' Aşdırıq olsun. A' o x var. x x olduğuna görə x olduğu kimi saxlayırıq. Burada hansı da olmayan y yoxdur. Ona görə y-nin işarəsini dəyişiririk. Baxın belə, bu şəkildə. OY oxuna nəzərən dedikdə, y var. Deməli, A' Baxın, biz bu ıı, nöqtəyə baxırıq, ha? ümumi başlanğıc olaraq ayırdırıq, x-i mənfi 2 e, mənfi yazırıq, mənfi y isə olduğu kimi saxlayırıq. Koordinat başlanğıcına nəzərən simmetrik nöqtə dedikdə, ayırdırıq hər ikisinin şərtlərini bu şəkildə dəyişirik. Daha sonra y = x düz xəttinə, yəni bax yenə söhbət A-A x-y düz xəttindən gedir. y = x düz xəttinə nəzərən simmetrik olan nöqtə ayırdırıq y x yerləri mütləq dəyişir. y bərabər indi baxın, mənfi x düz xətinə görə nə e, simmetrik olan nöqtə ayışdırıq. Deməli, mənfi -y, -x yerləri dəyişir, amma bir mənfi ilə yerlər dəyişir. İndi x bərabərdir a düz xəttinə nəzərən e, simmetrik olan nöqtə ayışdırıq. x-ə alındığına görə 2a - x y y bərabərdir b düz xəttinə nəzərən simmetrik olan nöqtə isə x 2b - y bu şəkildədir. Ümumi olaraq hərçə, məsələn, P(a, b) nöqtəsinə nəzərən simmetrik olan nöqtə axtarırıq 2a - x, 2b - y şəklində yazılır. İndi bu nədir? Yəni müstəvi üzərində hər hansı (x, y) nöqtəsinə nəzərən simmetrik olan nöqtələri tapdıq. Əgər bu fəzada verilsəydi, fəzada üç ölçülü x, y, z bu şəkildə. Onda ox oxa nəzərə simmetrik olan nöqtə. Baxın, burada x var. Olmayan nədir? x olduğuna görə olduğu kimi saxlayırıq. Olmayan nədir? y yoxdur, z yoxdur. Hansılar ki yoxdur, onları mənfiyə çeviririk. Yəni işarələrini dəyişir. Mənfi cisə müsbət, müsbət cisə mənfi. O y oxuna nəzərən dedikdə -x y olduğu kimi saxlayırıq, -z. O z oxuna görə dedikdə -x, -y, -z bu şəkildə. Koordinat başlanğıcına nəzərən 0 0 0 dedikdə hər üçünün işarəsini əks şəkildə dəyişirik. Bu nə idi? Oxuna nəzərən. Bax oxlarına, bax bu oxa, bu oxuna nəzərən idi, elə deyilmi? İndi nə var? Diqqətlə baxın. A, x, y, z. İndi baxın. O x y müstəvisinə müstəvisinə nəzərən dedikdə, simmetrik onLoad-dan tapdıqda açıtırıq. Baxın x var burada, y var. Olmayan nədir? Olmayan zdir. Ona görə x-i saxlayırıq, y-i saxlayırıq, z-in işarəsini dəyişirik. O ola bilər xz. Düzdür? Açırıq. Oxz tip müstəvisinə nəzərən simmetrik olan nöqtə y olmadığına görə x-i yazırıq, y-i mənfi ilə yazırıq, z-i olduğu kimi saxlayırıq. Belə. Daha sonra o yz deyə bilər, oyz. Burada o mən x olduğuna görə o ikikset müstəvisinə görə simmetrik olan nöqtə tapırıq. mənfi x, y z isə olduğu kimi işarəsi qalır. Bax belə, yəni ümumilikdə bunu qayd kimdə deyə bilərik? Koordinat oxlarına və koordinat müstəvilərinə nəzərən simmetriyada adı çəkilən koordinatlar, bax adı çəkilən x y, x y olduğu kimi qalır. x z, x z olduğu kimi qalır. y z, y z olduğu kimi qalır. adı çəkilən belə deyək də, koordinatlar olduğu kimi qalır, digərlərin işarəsi isə belə deyək, əksinə dəyişir. Davam edək, parçanın orta nöqtəsinin koordinatlarının tapılmasına aid yazaq. Parçanın orta nöqtəsinin koordinatları taxta hər hansı A(x1, y1) nöqtəsi və B(x2, y2) nöqtələrinin orta nöqtəsi hər hansı bir C-dir. C(x, y)-dir. Onda parçanın orta nöqtəsi əgər C-dirsə, x-in koordinatlarını tapmaq üçün x = (x1 + x2)/2, y = (y1 + y2)/2 düsturundan istifadə olunur. Yəni, yəni, ə belə deyək də, tək bu orta nöqtə orta nöqtə məsələ həllində həmişə deyilmir şey. Yəni e, məsələn A və B nöqtələri parçasının orta nöqtəsidir C-dir. C-nin koordinatlarını tapın. Həmişə belə deyilmir. Deyilir ki, A(x1, y1) və B(x2, y2) nöqtələri CXY nöqtəsinə nəzərən simmetrik nöqtələrdir. Yəni C nöqtəsi, yəni nöqtələrin nəzərən simmetrik o deməkdir ki, hansı ki simmetrik olursa, o deməkdir ki, həmin parçasının ortasına gəlib düşür. Daha sonra növbəti parallel köçürmə haqqında danışaq. Parallel köçürmədə nöqtələr koordinat oxlarına paralel e, və yaxud da üstsə düşən düz xətlər üzrə eyni məsafətə qədər yerini dəyişir. Tutaq ki, parallel köçürmədə ixtiyari hər hansı AXY nöqtəsi, ixtiyari x' e, belə deyək də x' y' iştirik nöqtəsinə çevrilərsə, onda bu nöqtənin koordinatları arasında hansı bərabərliklər var? İkis, e, deməli, x deməli 1 = x + a, y1 = y + b. Bərabərliklər doğru olacaqdır. Belə. Dönmə. dönmə, dönmə ən çox istifadə olunan, yəni hətta müəllimlərin şəqəbəli sualına belə mütləq salınan, eee bir ris tədir. Yəni hərəkət oxşallığı və simmetriya bölməsində. Tutaq ki, hər hansı OA şüası və alfa bucağı verilibdir. OA şüası OA şüası eyni istiqamətdə alfa bucağı qədər dönərsə, bu hərəkətə O nöqtəsi ətrafında dönmə deyilir. Dönmə ya da saxlayın ki, yəni O nöqtəsi dönmənin mərkəzi adlanır. Dönmə saat əqrəbinin həm əks istiqamətində, həm də saat əqrəbinin istiqamətində hərəkət edə bilər. İndi burada bəzi bəzi qeydlərimiz var. Yəni əsas bizə lazım olan nədir? Hər hansı A X Y. Baxın, A X Y. nöqtəsi koordinat başlanğıcına nəzərən saat əqrəbinin hərəkəti istiqamətində. Saat əqrəbi istiqamətində yazıram. İstiqamətində. 90 dərəcə döndükdə. 90 dərəcə döndükdə A' iştirik. çevrilir nəyə? Y keçir qabağa, X mənfi, mənfi də yerini dəyişir. 180 dərəcə döndükdə A', iştirik. təbii ki, bunlar saat əqrəbi istiqamətindən söhbət gedir. Deməli, 180 dərəcə döndükdə ayışdırırıq. X keçir qarşıya mənfi ilə, y də e, mənfi ilə yerini dəyişir. Yəni x və y yerini dəyişir, amma mənfi ilə. 370 dərəcə döndükdə. Baxın, 270 dərəcə döndərirəm. 270 dərəcə döndükdə ayışdırıq. Deməli, y baxın, 90 90-a baxın. y müsbət olacaq mənfi. x mənfi olacaq müsbət. Baxın belə yadda saxlayın. 360 dərəcə döndükdə isə A' ştri, nöqtə əvvəlki vəziyinə qayıdır. X, Y bu şəkildə. İndi, indi A X Y nöqtəsi saat əqrəbinin, baxın, saat əqrəbinin əksi istiqamətində dönsün. Onda 90 dərəcə döndükdə 90 dərəcə döndü. A' ştri, -Y X Y keçir əvvəla mənfi ilə. 180 dərəcə döndükdə. Deməli, -x. Bir dəqiqə. -x -y bu şəkildə. 270 dərəcə döndükdə. Ayışdırıq. Deməli, y burada mənfidirsə müsbətə çevrilir, x mənfi müsbətə, mənfiyə çevrilir. y baxın bura baxıram. Bunlar eyni olur. y -x bu şəkildə. 360 dərəcə döndükdə isə nöqtə yenə əvvəlki vəziyyətinə qayıdır kəsə bilər. Belə əlaqələndirib yada saxlamaq mümkündür. Yəni əgər deyirsizsə ki, əzbədləyirəm, yaddımda qalmır, onda bu şəkildə yada saxlaya bilərsiniz. Daha sonra indi ıı, bunlar belə bura qədər indi qeyd edək. Mütənasib parçalar haqqında. Mütənasib parçalar nədir? Tutaq ki, hər hansı A B C D A1 B1 C1 D1 parçaları üçün hər hansı baxın AB CD A1B1 və C1D1. Parçaları üçün belə. Əgər AB-nin CD-yə olan nisbəti bərabər olarsa, A1B1-in C1D1-la nisbətinə, onda bu zaman deyirlər ki, AB və CD parçaları A1 və C1D1 parçaları ilə mütənasibdir. Tutaq ki, belə bir xassə var. Hər hansı bucaqdır. Baxın, bucağın tərəflərini kəsən paralel düz xətlər kəstidir. Görürsüzmü? Belə adlandıraq. Məsələn, AB B1 A C olsun, bu da olsun C1. Ağar bucağın tərəflərini kəsən paralel düz xətlər. Bucağın tərəfləri üzərində ə, mütə, ə, paralel düz xətlər kəsilsə, onda bucağın tərəfləri üzərində müntəzəm parçalar ayrılır. Yaxşı, indi bunu müntəzəmlik yazaq. AB-nin, bax budan yazıram. AB-nin BB1 olan nisbəti bərabərdir AC-nin CC1 olan nisbəti. Bu birinci xassədir. İkinci xassəsini yazaq. AB-nin A1B1-la nisbəti, AB-nin A1B1-la nisbəti bərabərdir. AC-nin AC1-la nisbəti bərabərdir. BC-nin B1C1-la nisbəti. Bax, bu iki xassəni mütləqiyyətlə saxlamaq lazımdır. Fiqurların oxşarlığı haqqında danışaq. Oxşar fiqurlar nədir? Yəni formaca eynidir. Uğun bucaqları bərabərdir və uyğun xətt ödcüsləri bir-birinə mütənasib olan fiqurlar oxşar fiqurlar adlanır. Məsələn, bütün kvadratlar bir-birinə oxşardır, çünki bucaqları bərabərdir. Bütün tərəfləri bərabərdir, sadəcə olaraq tərəfləri ilə, yəni tərəflərin uzunluqları ilə bir-birinə seçilirlər də və eyni zamanda müxtəlif radiuslu çevrələr dairələr bir-birinə oxşardır. Bu şəkildə ümumiyyətlə oxşar çoxbucağın uyğun tərəflə nisbəti oxşarlılıq əmsalını verir. Məsələn, tutaq ki kvadrat təkraram. Baxın, tərəfi nəcadır? Biz bir damağı 1 sm. 4 və bir də belə bir, bir e, kvadrat təkraram tərəfi 2. Onda 4-ün 2-yə olan nisbəti və bərabərdir 2, o da bərabər K. Deməli, oxşarlıq əmsalımız 2-yə bərabər oldu. Bu şəkildə iki oxşar çoxbucaqlıların perimetrlə nisbəti uyğun tərəflərin uzunluqları nisbətinə bərabərdir. Yəni və ya oxşallıq əmsal, əmsalının heç fərqi yoxdur. P1-in P2-yə olan nisbəti bərabərdir. A1-in A2-yə olan nisbəti də bərabərdir. K kimi yaza bilərik. Üçbucaqların oxşarlığı. Uyğun bucaqları bərabər və uyğun tərəfləri mütənasib olan, yəni uyğun tərəflərin nisbəti bərabər olan üçbucaqlara oxşar üçbucaqlar deyilir. Mütənasib deyəndə mütənasibliyi bərabərlik qarışdırmayın. Mütənasiblik o deməkdir ki, uyğun tərəflərin nisbəti bir-birinə bərabər olmalıdır. Tutaq ki, hər hansı ABC üçbucağı verilib. ABC. Və bir də hər hansı hər hansı KLM KLM üçbucağı verilib bucaq A ilə, məsələn, bucaq K bərabərdir, dərəcə ölçüləri. Bucaq B ilə bucaq L-in dərəcə ölçüsü bərabərdir. Bucaq C ilə bucaq M-in dərəcə ölçüsü bərabərdir. Düzdür? Onda bucağın qarşısında duran tərəf hansıdır? Bax, bucaq bərabər bucaqların qarşısında duran tərəflərə baxıram. BC Düzdür? BC-nin LM-ə olan nisbəti bərabərdir. İndi bura baxıram. AC-nin AC-nin KM-ə nisbəti ota bərabərdir. A B-nin K ilə olan nisbəti. Bu da bərabər hər hansı bir k, yəni oxşallıq əmsalı və yaxud da homotetea. Bu adlanır homotetea-yə bərabərdir. Oxşar üçbucaqların perimetrləri, hündürlükləri, medianlar, təm bölənlər nisbəti elə tərəflərin nisbətinə və yaxud da elə oxşallıq əmsalına bərabərdir. Yəni P1-in P2-yə nisbəti bərabər H1-in H2-yə nisbəti median medianın yəni m1-in m2-la nisbəti bərabər təm böləndi t işaretlədir t1-in t2-la nisbəti də bərabər k. Bu yoldan çıxmasın. Amma yecana oxşar üçbucaqların sahələri nisbəti ki s1-in s2-la nisbəti bərabərdir k kvadratına, oxşallıq əmsalının kvadratına bərabərdir. k kvadratına bərabər olacaqdır. Belə üçbucaqların ümumi oxşallığını biz ə, orta məktəb dərsinə də keçmişik ki üç əlaməti var. 1-ci əlamət bb əlaməti TT əlam, əlaməti bax yə yazıram. BB əlaməti, TTT əlaməti, TB T əlaməti. BB əlaməti. bucaq əlamətidir. Yəni bir üçbucağın, tutaq ki, baxın. Aha, bir üçbucağın iki bucağı o bir üçbucağın iki bucağına, məsələn bu bununla bu bunlar ikisi. Nədir? Bərabərdirsə bu üçbucaqlar oxşardır. Qısa olaraq biz buna BB bucaq-bucaq əlaməti deyirik. Bu belə. İkinci T t t, yəni tərəf tərəf tərəf. Bir üçbucağın üç tərəfi uyğun olaraq digər üçbucağın üç tərəfinə üç tərəfli müntəzəmdirsə, onda bu üçbucaqlar oxşardır. Tutaq ki, adlandıraq. Baxın, A B C, A1 B1 C1. AB-nin A, A B1-ə olan nisbəti, məsələn. A B1-ə olan nisbəti bərabərdir BC-nin BC-nin B1C1 olan nisbəti o da bərabərdir AB-nin yazdığı AC-nin A1C1 olan nisbəti o da bərabər hər hansı bir k. Daha sonra onda deyəcək ki, oxşunluq. Bax, oxşardır deyəcək, ki, onda ABC üçbucağı baxın oxşunluğun işarəsi. Oxşardır üçbucaq A1B1C1-ə bu şəkildə. Bu ikinci əlamətdir. İndi üçüncü əlamət isə TBT. TBT ə bir üçcayın iki tərəfi üğun olaraq digər üçcayın iki tərəfi ilə mütənasib olub. Bu tərəflər arasında ki, bucaqlar bərabərdirsə, hə onda deyirik ki, həmin üçbucaqlar bucaq, üç oxşardılar. Yəni tərəf, bucaq, tərəf. Tutaq ki, iki dənə bizim üçbucaq verir bu şəkildə. İndi baxın, iki tərəfi üğun olaraq digərlə mütənasib olub. Tutaq ki, baxın bu A, B, C, A1, B1, C1. AB ilə AB-nin A1, B1-ə nisbəti bərabərdir ə deməli AD-nin AB-yə olan nisbətinə mütənasibdir. Və onlar arasında qalan, qalan bucaqlara baxın, bərabərdir. Yəni bucaq A, bucaq A1-ə bərabər olarsa, onda deyəcək ki, üçbucaq ABC oxşardır üçbucaq A1B1C1-ə. Və üçbucaqların oxşarlığına aid bizə əsas, yəni üçbucaq verilib, məsələ həllərində ən çox istifadə olunan ki hər hansı A B C üçbucağı verilibdir və hər hansı bir e, AC oturacağına MN paralel düz xətt çəkilib. MN bu şəkildə. Onda və məsələn e, burada bucaqların bərabərliyi, yəni üçbucaq ABC əgər üçbucaq MBN-ə oxşardısam, oxşardı üçbucaq MBN-ə. Bu şəkildə oxşardisa, onda burada oxşalıqdan yaza bilərik ki, BM BM BM-in, baxın bu BM-in ümumi BA-ya olan nisbəti, BM-in BA-ya olan nisbəti bərabərdir BN-in NC-yə olan nisbəti. Biz bunu bayaq harda yazmışdıq? İki parallel e, bucağın tərəfləri və bucağın tərəflərini kəsən paralel düz xətlər. Bayaq bunu qeyd etmişdim. Bərabərdir MN-in AC-yə olan nisbəti. MN-in AC-yə olan nisbəti. Və yaxud da, baxın BM-in, BM-in MA-ya olan nisbəti bərabərdir BN-in NC-yə olan nisbətinə. Bu şəkildə Əgər baxın əgər ikinci halda üçbucağımız bu şəkildə verilibsə A, B, C tutaq xərcəsi düz xətt keçirilmişdir. Olsun N, M. Və artıq burada bucaqların bərabərliyinə istifadə edilsin. Məsələn, AN-in ANM ANM bucağı bərabər olsun ACB-yə. Baxın bura. Onda Əgər üçbucaq ANM oxşardisa üçbucaq ABC-yə, onda bunların hər ikisinin təpə bucağı ortaqdır. Təpə bucaq ortaqdsa, onda e bu NM-a ilə baxın ABC bucaqlardır, bir-birinə oxşarlar. Gəlin də baxaq. Balaca üçbucaqda AB bucaq qarşısında duran tərəf. NM. NM-in böyük üçbucaqda BC bərabər. İndi bura baxaq. Balaca üçbucaqda bax bu üçbucaq bucaq, bucaq qarşısında duran tərəf MA-dır. AM. Böyük bucaqda baxın, bu bucaq, yəni ona bərabər olan bucaq qarşısında duran tərəf AB. Ümumilikdə AB. AB olan nisbət bərabər. Balaca bucaqda baxın, bərabərliyin içərisinə qoymuşam da 3 dənə belə. AN-in, AN-in böyük bucaqda B bucaq qarşısında duran tərəf AC-yə olan nisbəti. Baxın, bundan da mütləq istifadə olunur. Daha sonra Əgər bu ə, belə deyək, növbətə düzbucaqlı çəkək, sadəcə, sadəcə düzbucaqlı üçbucaq olsun bu dəfədə. Düzbucaqlı üçbucaqdır, hər hansı MN çəkilsin, MN düz xətti. Sadəcə burada bir 90 dərəcə bucaq əmələ gəlsin, olsun ABC. Belə. Ə, və bucaqların bərabərliyi verilib bizə. O zaman baxın, nə zaman üçbucaq AMN-ə o, o oxşardır ABC-yə. Hər ikisində A bucağı ortaqdır. Düzdür? Hər ikisində 90 dərəcə bucaq var. Deməli bax burdakı AMN bucağı da ABC bucağına bərabər olacaqdır. Onda hər ikisində 90 dərəcə bucaq qarşısında duran tərəflərin nisbəti. Bax 90 balaca da AM-dir. AM-in böyükdə isə 90 dərəcə bucaq qarşısında duran tərəf AB-dir, hipotenus. AB-la nisbəti bərabərdir. Hər iksinə bərabər olan balacıda MN-dir. MN-in Mn böyükdə BC-dir. BC-yə nisbəti, baxın BC. Bunu qarışdırub. Daha sonra hər iksinə bərabər M bucağı qarşısında duran tərəf AN-dir. AN-in B bucağı qarşısında duran tərəf AC-yə nisbəti. Bax bundan da getmək lazımdır. Daha sonra, daha sonra tutaq ki, ə, bu şəkildə tutaqçı verilibdi. Deməli A, B q olsun hər hansı bir C, D, E. Və B bucağı ilə D bucağının bərabərliyini göstərilibdi. Onda biz deyəcəyik ki, üçbucaq ABC üçbucaq CDE-yə oxşardır. ABC oxşardır üçbucaq CDE-yə. Və bu zaman indi baxın, AC-nin AC-nin yəni bərabər tərəf. Yəni burada baxın bu bucaqlar bərabərdir. Bunların qarşısında duran tərəf hansıdır? Birində AC-dir, birində CE-dir. CE-yə Hansı bucaqlar bərabərsə, onların qarısındakı duran tərəflərin nisbətinə nisbətindən gedin. AC-nin CE-yə olan nisbəti bərabərdir. Daha sonra baxın, qarşı bucaqlar düzdür. Qarşı bucaqlar axı bir-birinə bərabərdir. AB-nin DE-yə olan nisbəti nə qaldı? AC tərəfin yazdıq. Deməli, AB tərəfin yazmışıq, BC qalıb. BC-nin CD-yə olan nisbəti. Bu nisbətdən istifadə etmək mümkündür. Daha sonra Ə, və artıq bu şəkil, bu şəkil. Bax, çevrənin içində də verilə bilər. Yəni heç sizi narahat etməsində. Yəni bu oxşarlıq çevrənin içində də bu şəkildə verilə bilər. Baxın, belə də verilə bilər. Yəni eyni şəkildə, eyni oxşarlıqdan istifadə olunur. Bu şəkildə verə bilərlər, üçbucaqlar. Məsələn olsun A, B, B, C, y, D. O zaman əgər ABC üçbucağı C, üç C yeddi üçbucağına oxşar olar çi? AB təbii ki burada şərt verdik ki, AB paraleldir ED-yə, mütləq paralel olmalıdır. Onda baxın, AC-nin CB-yə olan nisbəti nəyə görə? Nəyə görə? Çünki paralel düz xətlər arasında qalan daxil çarpaz bucaq var. Bura alfa dəsə, bura da alfadır. Bura beta dəsə, bura da bettadır, düzdür? Bura gamma dəsə, bura da gammadır. Alfa bucağı qarşısında duran tərəf. Burada nədir? Cdir. Baş burda nədir? AC CD-nin AC-yə olan nisbəti. B-dan qarşısında duran tərəf. EC B-dan qarşısında duran tərəf CB. Q-dan qarşısında duran tərəf AB. Q- e, yox bir dəqiqə səhv elədim. CD, EC, aha, Q-dan qarşısında. Birinci böyütbucanın tərəflərini sürətlə yazmışamsa, yenə sürətlə böyütbucanın tərəflərini yazmalıyəm. ED-nin AB-yə olan nisbəti. Baxın bu şəkildə istifadə etmək lazımdır. Daha sonra e, Əgər trapesiya verilmişsə, trapesiyadan çox istifadə olunur. Düzəltmə bu şəkildə trapesiya verilib, adlandırıq A B C D. Düzdür? Və AC deqonal verilib. Deqonal veriləndən sonra deyir ki, şərt verir bizə. ABC bucağı bərabərdir bucaq ACD-yə. Baxın, ABC bucağı ACD bucağına bərabərdir. Paralel düz xəttlər arasında qalan daxil çarpaz bucaqlara görə, yəni burdan gedə bilərik. Buradan gedə bilərik. Bax burdakı bucaq bura alfa dursa, bura alfadır. Bu betdadsa, paralel xətlərinə görə daxili bucaq. Bu da olsun beta. Düzdür? Və hər ikisində, və hər ikisində. Bax bu kama bucağı nədir? E, ACD ilə ABC bucağına baxırıq. E, deməli ABC ilə ACD bucağına baxırıq, Gəlində baxaq. Gəlində baxaq. Bucaq, A, B, oxşardır. Gəlin indi baxaq. Gəlin bax üçbucaq ABC oxşardır üçbucaq DCA onda A sinin baxın alfa qarşısında duran tərəf harda ha, nə də burda AD. Burada alfa qarşısında duran tərəf nədir? AC. Ona görə yazırıq ki, AC-nin AD ilə nisbəti bərabər. Beta qarşısında duran tərəf. AB burada AB-dir. Burada beta qarşısında duran tərəf CD-dir. AB-nin CD ilə AB nisbəti bərabərdir. Daha sonra indi burda bilirsiz necə yazmaq lazımdır? Alfa beta. Alfa beta deməli bu da qanun olacaq. Baxın. Bura bir qamatsa, bu da bir qam olacaq. Bir-birinə bərabər olmalıdır. BC-nin AC-yə olan nisbəti, BC-nin AC-yə olan nisbəti. Baxın belə. Bu iki bərabərlikdən ala bilərikmi ki biz çarpaz vursaq əgər AC-nin kvadratı bərabərdir AD vurulsun BC. BC. Bax bu düsturdan məsələ həllərində istifadə olunur. Məsələ həllərində istifadə olunur, öyrənmək lazımdır. Və son mövzumuz homoketiya. Homoketiya nədir? Müstəvinin özünə çevrilməsinə istənilən iki nöqtə arasındakı məsafə eyni ələ təfə dəyişərsə, belə çevrilməyə oxşallıq çevrilməsi deyilir. Oxşallıq çevrilməsinin müstəvinin hər hansı A və B nöqtələri, məsələn, müstəvinin hər hansı A və B nöqtələri uyğun olaraq, məsələn deyirəm, A1 və B1 nöqtələrinə çevrilirsə, onda ya da saxlayın, A1 B1 = k vurulsun AB. Və burada k mütləq 0-dan böy olmalıdır. Oxşallıq həm saldırir. Oxşarlıq əmsali ilə biri digərinə çevrilən fiqurlara, əlbəttə ki, oxşar fiqurlar deyillər. İndi e, və və belə çevrilməyə, homotet, bax bu çevrilmə, bu çevrilmə adlanır homotetiya. Homotetiya. Burada və yaxud da, e, belə deyək də, yəni bu homotetiyə daha geniş izah etmək üçün tutaq çərçivə o nöqtəsi e, və hər hansı 0-dan e, böyük k də verilmişdir. Ağcə müstəvinin özünə çevrilməsi A nöqtəsi ixtiyari Aşt, A1 nöqtəsinə çevrilirsə, bunu belə götürək. A1 nöqtəsə çevrilirsə, onda baxın, OA1 = k vurusun OA vektor təbii ki, burada OA vektoruna. Olarsa, belə çevrilməyə biz homotet deyəcəyik. OA və A1 bir düz xətt üzərində yerləşir. O nöqtəsi homotetiyan mərkəzidir. k ədədinə homotetiyan əmsalı deyilir. AB nöqtəsin AB nöqtəsi nə isə A nöqtəsi A yəni A nöqtəsi ilə harmonik nöqtə e, dadası üzr istəsəm homotetik nöqtə adlanır. Homotetiya oxşarlıq çevrilməsidir. Yəni e, yəni homotet eddikdə bilincə oxşarlıq var. Yəni oxşarlıq homotetiya homotetik oxşarlıq deməkdir. Homotetik fuqurlar dedikdə elə oxşar fuqurlar başa düşmək lazımdır ki, əcə K əmsalı homotetiydə hər hansı ABC üçbucağı A1 B1 C1 üçbucağına keçirsə bucaq bucaqların yəni oxşardılar və boşallıq əmsalları ilə kdır. Yəni tutaq ki, baxın ABC üçbucağı k əmsallı A1 B1 C1 üçbucağına çevrilir. Düzdür? Onda AB-nin A1 B1-ə nisbəti bərabərdir. AC-nin məsələn A1 A1 C1-ə nisbəti bərabərdir, BC-nin B1 C1-ə nisbəti bərabər k. Eyni oxşarlığa yazdığımız kimidir. Görürsüz, heç dəyişmədi. Bir də yadda saxlayın, bir də yadda saxlayın. Oxşanlıq çevrilməsində, yəni homotetiyamsalı k birdən böyüldükdə fiqur böyüyür. Məsələn, bax bu 2-dir, bu 4-dür. Bax k 2-dir, görürsüz 2 dəfə böyüyüb. K 1-dən k 1 ilə 0-ın arasında yerləşdikdə isə fiqur kiçilir. Bax belə. Koordinat başlanğıcına görə k əmsallı homotetiyada, məsələn, A x y koordinat başlanğıcına görə deyirəm, nöqtəsi A' x deməli kx Bir də ky nöqtəsinə çevrilir. Baxın belə. Məsələn, bir nümunə deyək buna. Məsələn, koordinat başlanğıcına görə, koordinat başlanğıcına görə Yenə də koordinat başlanğıcı yazın buna. Koordinat başlanğıcınıza görə k bərabər, məsələn deyirəm 3 əmsallı homotetiyada A 2 4 nöqtəsi hansı nöqtəyə çevrilir? Koordinat başlanğıcı k əmsallı olduğuna görə biz bunu yazacağıq ki, arışdırırıq 2 vurulsun 3, 3 vurulsun 4. O da bərabərdir, arışdırırıq, məsələn 6 12 nöqtəsinə çevriləcəkdir. 따 sonra homotetya et başqa bir nümunə e, demək istəyirəm. Tutaq ki o 1 2 e, o 1 2 mərkəzli, baxın, homotetya çox qarışıq düşür. k = 2 əmsallı homotetya da, homotetya da A -3 4 nöqtəsi hansı nöqtəyə çevrilir? İndi baxın. O 1 2 e, nöqtəsinə görə A -3 4 nöqtəsindən homotet nöqtə tutaq ki olsun A1 k segri olsun. Heç bilmirik. Düzdür? Qaydaya görə biz nə yazdıq bayaqçı qayda? OA1 = k vurusu OA vektoru. Düzdür? Bu OA və OA1 nöqtələrinin vektorların koordinatlarını tapaq. OA1-in koordinatları OA1 sondan başlanı çıxırıq. x - 1, x - 1, y - 2. OA-nı tapırıq, OA vektorunu tapırıq. O -3-dən 1 çıxanda -4. Deməli 4-dən 2 çıxırıq 2. Mənfi -4 2 tapmış olduq. Onda gətirək, gətirək yerinə qoyaq. K = 2 olduğunu da bilirik, düzdür? Deməli, OA1 x - 1, y - 2 = 2 * -4 2. Deməli, x - 1, y - 2 = -8 4. Düzdür? Burda x - 1 -8-ə bərabər olmalıdır x = -8.1 + (-7). Bu belə y - 2 / 4 = olmadı. y = 6. Deməli -7 6. Deməli a -3.4 nöqtəsi a, a, a a1 və ya daşdırıq da fərqi yoxdur. -7 6 nöqtəsə çevrilir. Baxın belə maraqlı sualları vardır. Bu qədər. Diqqətinizə görə sağ olun.